Salamu aleikum. Sizə bir sualım var. Sizcə İran dilində üzrxaqlıq necə səslənir? Xüsusi izlədə, siyasi dildə, xüsusi ilə də xarici işlər nazirinin üzrxaqlığı sizcə necə görünür? Baxın, bu pencəyin əzizliyinə baxın. Baxın ki, İran səfərinin geyindiyi pencəyin əzizliyinə bax. İlham Əliyevin görüşündə İlham Əliyevin könlünü almaq üçün Bu insan zərif, səlil insan, baxın hansı paltarda geyinir. Mən şəkillərə baxdım internetdə, bu adamın ikinci belə əziz bir pencəyini görmədim, tapmadım. Bilirsiniz bu nədir? Bu Azərbaycan bayrağını Qirana gedəndə bizim Ceyhun Bayramovun İranlılar bayrağımızı əzif, bütünsüz bir halda nümayişə çıxartdırmışdılar, güyə ki Azərbaycanı hörmətsizliy edirdilər. İndi baxın bu adamın əziy halını türk birliyi qarşısında, türkliyim birliyi qarşısında. Mən sizə göstərim ki, Şahinə verdiyi müsahibədə görün bu adamın pəncəyi necə şuxdur. Görürsünüzmü bu pəncəyin şuxluğunu? Bəli. 2018-ci ildə İran səfərin şuxluğunu görürsünüzmü? Qarağov qələbəsi elə bir güc qatdı ki, gücümüzə və türk birliyinə elə bir güc qatdı ki, Çox zəriflər zəlil hala düşdü. Yaşasın Azərbaycan.